Tanınmış keçəç rəssam Rauf İsmailov vəfat edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Sənətkarın aprelin 14-də vəfat etdiyi bildirilib. İsmailov 2002-ci ildə Humay Milli Mükafatına, 2005-ci ildə Azərbaycan Rəssamlar İttifaqının təsis etdiyi Sultan Məhəmməd adına xüsusi mükafata, 2005-2006-cı illərdə İran İslam Respublikasının, 2006-cı ildə Alman səfirliklərinin xüsusi diplomlarına layiq görülüb. Rauf İsmailov Azərbaycanda keçə sənəti ilə məşğul olan ilk və yeganə rəssam idi. Allah rəhmət eləsin. Əməkdar artist Mətanət İskəndərlinin ailəsi koronavirusa yoluxub. Big Az xəbər verir ki, bu haqda müğənni özü məlumat yayıb. O bildirib ki, Bakıda olan valideynlərinin testi pozitiv olub. Nəslimizdə hamı koronavirusa yoluxub. Anam, atam və bacım da xəstədir. Özüm Moskvadayam, ürəyim onların yanındadır. Buradan onlara yardım edirəm. Hələ uzun müddət ölkəyə qayıtmağı düşünmürəm, deyə bildirib. Xəbər verdiyimiz kimi, bugün Bakının Səbail rayonunda yerləşən İst Hostelin hamam otağında Totul ləqəbi Dadaşov Ləman Əhməd qızı və onun rəfiqəsi dəm qazından boğularaq ölüb. Redaktor Azın məlumatına görə Ləman Dadaşov qızı sosial şəbəkə fenomenidir və qısa müddət əvvəl bir çox 18 müsbət videoları ilə məşhur idi. Daha ətraflı videodan izləyin. Uyğunsuz görüntülərinə görə şantaj edilən 15 yaşlı qız 2 il boyunca 9 nəfər tərəfindən dəfələrlə təcavüzə uğrayıb. Abid Qabalı məlumatına görə, dəhşətli hadisə Türkiyənin Tekirdağ şəhərində qeydə alınıb. Məlum olub ki, Ağ adlı qız mu adlı şəxs tərəfindən meşəlik ərazidə zorla cinsi münasibətdə olub və bu vaxtı onun videosu çəkilib. Sonra cib telefonu ilə çəkdiyi görüntüləri digər şübhələrə göndərib. Onlar həmin görüntülərlə qızı şantaj edərək cinsi münasibətə məcbur ediblər. Sonda qız başına gələnləri anasına danışıb və onlar hüquq mühafizə orqanlarına müraciət ediblər. Hadisə ilə əlaqədar istintaqa başlanılıb, şübhələr müəyyənləşib. Eyni vaxtda keçirilən əməliyyat əsnasında 17-37 yaşlarında 9 şübhəli saxlanılıb. Onlardan 7-si həbs olunub, 2 nəfər isə şərti azadlığa buraxılıb. Azərbaycan Milli İstiqlal Partiyasının Siyasi Şurasının üzvü Məhərrəm Həsənov koronavirustan dünyasını dəyişib. Yeni Sabah Azın məlumatına görə Həsənov bir müddətdir ki, xəstəxanada müalicə olunub. Ötən gün isə dünyasını dəyişib. Qeyd edək ki, Həsənov uzun müddət Xətai Bələdiyyəsinə üzvü olub. Tanınmış aparıcı Zaur Kamal sosial media hesabından paylaşımı ilə diqqət çəkib. Konkret Az xəbər verir ki, Zaurun 30 minlik avtomobilinin etdiyi paylaşım izləyicilərin marağına səbəb olub. Bildirək ki, aparıcının sürdüyü avtomobilin markası Porsche CJ-nin edib. Aprelin 17-sində saat 20 radələrində Ağdam rayonu ərazisindəki Ergil düzü deyilən yerdə qoyun otaran Arif Quliyev minaya düşüb və nəticədə onun sol ayağı amputasiya edilib. Din mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov məsələ ilə bağlı bildirib ki, vətəndaşlar bütün bu halları nəzərə alaraq icazəsiz, nəzarət postlarından kənar yollarla işğaldan azad edilən, lakin minalardan tam təmizlənməmiş ərazilərə getməməlidirlər. Belə olan halda bu cür faciəvi hallarla qarşılaşa bilərlər. Xalq artisti Tünzali Ağayeva sosial mediada paylaşım edib. Bir Az xəbər verir ki, xalq artisti Instagram hesabında yeni fotosunu izləyiciləri ilə bölüşüb. Fotoda sənətçi göbəyə açıq geyimi ilə diqqət çəkib, onun paylaşımı izləyicilərin marağına səbəb olub. Sözü gedən fotonu təqdim edirik. Müğənni Zeynfira İbrahimovanın ailə fotosu yayımlanıb. Bir Az xəbər verir ki, fotoda onun həyat yoldaşı Anar və oğlu yer alıb. Müğənninin ailə fotosu izləyicilərin marağına səbəb olub. Fotoya çoxsaylı bəyəni gəlib. Sözü gedən fotonu təqdim edirik. Pandemiya ilə əlaqədar beynəlxalq konferanslar və liderlərin kütləvi görüşləri adətən onlayn formatda keçirilir. Sankt-Peterburqda isə iki canlı tədbiri birdən keçiriblər.
Müstəqil dövlət birliyinə üzv olan dövlətlərin parlament sədrləri Sankt-Peterburqda əvvəlcə COVID-19 pandemiyası şəraitində qlobal çağırışlar və təhdidlər, terrorizm və şiddətli ekstremizm mövzusunda beynəlxalq konfransda iştirak ediblər. Daha sonra parlament sədrlərinin iştirakı ilə MDB Parlamentlərarası Assambleyasının plenar iclası keçirilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu fikirlərini bölüşüb. Politoloq bir Sankt-Peterburqda keçirilən toplantılarla bağlı maraqlı məqamlara toxunub. Bu toplantılara nə ehtiyac var idi? Hər iki toplantını onlayn formatda keçirmək mümkün olmazdı mı? Rusiyada yoluxma sayı da azalmayıb ki, deyəsən ki, canlı ünsiyyət şəklindəki konfransın keçirilməsinə ehtiyac var idi. Onsuz da müstəqil dövlətlər birliyi bir işə yaramır. Deməli, Kremlin qərarı belə olub ki, MDB parlament sədrləri mütləq Sankt-Peterburqda toplanmalı və əməkdaşlıqdan danışılmalıdır. Halbuki yenicə müharibədən çıxan iki ölkə Azərbaycanın və Ermənistanın parlament sədrləri çıxışlarında öz arqumentlərini səsləndiriblər. Ermənistanın parlament sədri əsirlərdən, Azərbaycanın parlament sədri isə minalanmış ərazilərin xəritəsinin təhvil verilməməsindən danışıb. Elxan Şahinoğlu bildirib ki, sonuncu məsələ ilə bağlı Rusiyanın müdafiə naziri Sergey Şoygunun açıqlaması diqqəti çəkib. Şoygu deyib ki, BMT Dağlı Qarabağın minalardan təmizlənməsində iştirakla bağlı Rusiyanın təklifinə cavab verməyib. Ora tamamilə minalanıb. Ora əhali qayıda bilmir. Kimsə qayıdıb. Hələ ki, heç kim Rusiyalı nazir qeyd edib. Birincisi, Rusiya BMT-yə müraciətini rəsmi Bakı ilə razılaşdırıbmı? Çünki söhbət Azərbaycan ərazilərindən gedir. İkincisi, Şoygu minalanmış ərazilərlə bağlı xəritələri erməni həmkarından istəyibmi? Axı Şoygu da hamıdan yaxşı bilir ki, Qarabağda minaları kimlər bastırıb. Yox, əgər Şoygu düşünür ki, inandırıcı olmasa da minalanmış ərazilərin xəritəsi yoxdur, buna da aydınlıq gətirməsinə ehtiyac var. Nazirlər Kabineti yanında operativ qərargah daha 3 növ üzrə Azərbaycan milli komandalarına məşq icazəsi verib. Oxu24.com bildirir ki, bu barədə reporta Gənclər və İdman Nazirliyinin mətbuat katibi Səmayə Məmmədova məlumat verib. O bildirib ki, grappling və handbol üzrə kişilərdən ibarət yığmaların, həmçinin voleybol üzrə kişi və qadınlardan ibarət milli komandaların təlim məşq toplanışları üçün razılıq alınıb. Nazirlik olaraq operativ qərargaha müraciət etmişik. Qərargah da onların hazırlıq prosesinə icazə verib. Nazirlik rəsmisi artıq bu komandaların hazırlıqlara başladığını sözlərinə əlavə edib. O deyib ki, handbol və voleybol millilərinin toplanışı aprelin 30-da, grapplingdə isə aprelin 23-də başa çatacaq. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargah daha əvvəl futsal millisinə qapalı məkanda məşq və oyun üçün icazə verib.